videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Ukrayna Prezidenti Vladimir Zelenski Moskvanın nüvə zərbəsinə qarşı cəmiyyəti hazırlamağa başladığını bildirib. Telegraf.com xəbər verir ki, Zelenski bunu çox təhlükəli hal adlandıraraq Rusiyanı həm də dünyanın nüvə müharibəsi ehtimalı ilə bağlı xəbərdar edir. Ukrayna lideri bu cür narahatlıqları bölüşərək bildirib ki, bu qərb dövlətlərini Ukraynanı dəstəkləmək barədə iki dəfə düşünməyə vadar etmək üçün nəzərdə tutulmuş Rusiya təhdididir və bu barədə fatalist olmaq üçün heç bir əsas yoxdur. Onlar bunu etməyə, ondan istifadə etməyə hazır deyirlər, deyən Zelenski əlavə edib ki, Rusiyanın buna gedib getməyəcəyini bilmir. Zelenski bildirib ki, Rusiya martın əvvəlində ələ keçirdiyi Zaporojiya Atom Elektrik Stansiyasındakı hərəkətləri ilə artıq dünyanı təhdid edir. Ukrayna Prezidenti Zelenski mütəfiqlərini istənilən formada nüvə represiyasının qarşısını almaq üçün Rusiyaya qarşı əlavə sanksiyalar tətbiq etməyə çağırıb. Dünya Rus ordusunun hərəkətlərini dərhal dayandıra bilər. Belə hallarda dünya sanksiyalar paketini həyata keçirə və onları atom elektrik stansiyasından çıxarmaq üçün hər şey edə bilər. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.